Zəngəzurun Teğ, Ərəvuz və Xizdirək kəndlərinin əhalisi ot yığmağa getmək istədikdə Azərbaycan Silahlı Qüvvələrinin əskərlərindən icazə alır. Bu barədə erməni zabit Arman Tatoyan məlumat yayıb. Onun sözlərinə əsasən, Teğ, Ərəvuz və Xinzirək kəndlərinin əhalisi Andrun Karyer adlanan ərazidə ot yığır. Amma son günlər bu əraziyə tam olaraq Azərbaycan Silahlı Qüvvələrinin əskərləri nəzarət edir. Kənd sakinləri bu əraziyə keçmək üçün Azərbaycan əskərlərindən icazə almalı olurlar, deyə Tatoyan qeyd edib. Teğ kəndinin icmasının sədri Nerses Şadunsun sözlərinə əsasən, Azərbaycan əskərləri tərəfindən kənd sakinlərinə qarşı heç bir təcavüz halı qeydə alınmayıb. Bu ot yığma ərazisi Azərbaycan əskərlərinin dislokasiya nöqtəsindən 300 metr məsafədə yerləşir. Amma məhz onlar bu ərazilərə nəzarət edir, deyə Şadunsun əlavə edib.